protestolarda bilirsiniz ki, yəni sərasəri bir etirazlar olubdu. İranın hər yerində olduğu kimi Azərbaycanın qadınları da, yəni Azərbaycan qadınları da bütün Azərbaycan bölgələrində ustanlarında İranın başqa qadınları kimi, yəni onlardan dalıya qalmadan etirazlarda aktiv fəaliyyətləri olubdu. Burada yəni bildiyimiz kimi Hədis Nəcəfi kimi qadınlarımız olublar ki, canlarından olublar və istər ölkənin içində, istər ölkənin dışında bütün aktivistlərimiz bir səslə, yəni bu hərəkata dəstək veriblər. Ancaq buradakı bir bəlkə başqa hərəkətlər, yəni bundan daha öncə olub bitən hərəkətlərlə fərqləndirən, yəni Azərbaycan qadınlarının duruşunu bu hərəkətdə məncə açıq-aydın bir Azərbaycanlı qadın kimi bu hərəkətlərdə və bu etirazda şirkət etmələri idi. Öz səsləri ilə, öz şüarları ilə. Yəni biz görürük ki, o Zən Zindəgi Azadi şüarı qadın yaşam özgürlük kimi, dediyim kimi, yəni sosial mediada da, içəridə də, eşikdə də, bütün ölkələrdə, dünyada hər kəs ki, etiraza çıxır Azərbaycanlı qadınlar, Avropa, Amerika və dünyanın başqa yerlərində öz şüarları ilə və öz səsləri ilə bu etirazlara qatılırlar. Bunun da nədəni əlbəttə ki, bizim qadınlarımızın artıq cinsiyyətləri ilə ilgili sorunlarının yanında etnik kimlikləri ilə ilgili olan sorunları ilə da, yəni bu məsələnin tam fərqindədirlər və etirazlarında da bunu açıqca bildirirlər və mən əminəm və gedişatda və bütün faktlar da və səslər də bunu göstərir ki, Azərbaycan qadını artıq nə istədiyinin fərqindədir. Azərbaycan qadınları da, türk qadınları da bütün başqa fars olmayan qadınlar kimi, dediyim kimi, bütün İranlı qadınlara eyni şəkildə uygulanan cinsiyyətləri ilə əlaqəli olan fişar və baskıların yanında etnik kimlikləri ilə ilgili olan baskılara da məruz qalıblar. Bildiyimiz ən açıq faktlardan biri ana dilin yasaqlığı haqqı və ana dilində təhsil edə bilməmə məsələsi. Bu bir dənə çox yəni gözlə görünən açıq faktlardan biridir. Ancaq bu məsələ sadəcə ana dilində məhdud qalmır və fars olmayan qadınların İranda çox-çox, yəni qat-qat fars qadınlarla müqayisədə ki, mərkəz qadınlardılar və bütün güc və imkan onların əllərində, bunların hamısına məruz qalırlar, yəni bu baskılara və təzyiqlərə. Azərbaycan qadınlarının duruşu və reaksiyası da bu təzyiqlərə, yəni siz soruşursunuz ki, hansı yöntəmlərdən? Mənim gördüyüm qədərilə tam mədəni və gəlişmiş yöntəmlərlə istəklərini dilə gətirirlər. Yəni söhbətlərlə, qoftumanla, dediyimiz fars söz istəyək, işlədək, aktivistlər səslərində, sözlərində, yazar, şair, sənətçi qadınlarımız ortaya qoyduqları hər hansı bir əsərləri ilə və sözləri ilə sorunlarını dilə gətirirlər və çox mədəni bir şəkildə istəklərini həm öz yəni etnik kimliklərinə mənsub olan qadınlar, yəni həm Azərbaycanlı qadınlara deyirlər bunu öz dillərində və həm də farsca mən görürəm ki, çox çalışırlar. Mən sosial mediada, Twitterdə, Instagram, fərqli Facebook, sosial, yəni bu sanal ortamda da mən görürəm ki, Azərbaycan qadınlarının və hətta başqa ərəb və kürd ya bəluç qadınlarının da əməlli başlı, yəni səsləri və sözləri vardı və dərdlərini farslara belə və hətta yəni tək farslara yox, yəni bu dillə, İranın rəsmi dili ilə bütün ölkəyə anlatmağa çalışırlar.
Və məncə bu yöntəm çox açıq və aydın bir yöntəmdir, çox anlaşılır bir yöntəmdir. Elmi dillə bunu dilə gətirirlər və belə bir istəklər və belə bir sözlərdir ki, ona danmaq mümkün deyil. Yəni tam dediyim kimi gəlişmiş qoftumanla və tam gəlişmiş bir mədəni halda sözlərini deyirlər və mübarizələrinə də çox ciddi şəkildə davam edirlər. Mən inanıram ki, bu mübarizələr də başlayıbdı İranda və yəni hədəfinə yetişməyənə qədər də geri oturmayacaqdı. Yəni çox aydınlıqdır məncə bütün bu yöntəmlərin və çalışmaların gələcəyi. Siz də bilirsiniz, yəni biz bütün Azərbaycan qadınları və dediyim kimi fars olmayan qadınlar İranda anadan olandan, yəni gözümüzü açandan dediyim kimi bir qadın kimi, bir qız uşağı kimi cinsiyyətimizlə əlaqəli olan sorunlar bir tərəfə, bir də fars olmadığımız üçün toplumda sorunlarla qarşılaşırıq. Əlbəttə ki, bunu hər yerdə qarşılaşmışıq. Biz mədrəsəyə getdiyimiz ilk gündə gedirik bir başqa bir ortamda, ana dilimizdə təhsil ala bilmirik. İmkanlarımız azdır. Mərkəz qadınları ilə, qız uşaqları ilə müqayisə olunmaz dərəcədə həm mədəni imkanlarımız, həm toplumsal olaraq maddi imkanlarımız qapılar üstümüzə daha bağlıdır, yəni müqayisədə fars qadınları ilə. Bunlar çox genel sorunlar, dəfələrcə biz hamı danışır, yəni bunlardan, yəni hashtaglər qurulur bizim, yəni sorunlarımızla, yəni bu dilimizin yasaqlığı ilə özəlliklə nələr yasaq olduğu üçün nələr yaşadıq. Biz bunlardan danışmışıq. Ancaq mən özümdən özəl bir örnək vermək istəsəm, bir qadın və qız uşağı kimi mən yaradıcılığa uşaqlıqdan başladım. Mən 8 yaşında ilk şeirimi yazdım, ancaq fars dilində yazdım bunu. Və bu davam etdi. Mən 12-13 yaşına qədər farsca yazırdım. Və bu yazdığım şeylər çox ciddi şeylər də olmasaydı o yaşda, ancaq çox böyük dəstək görərdi. Mən bunu məktəbdə, mədrəsədə, nə bilim, yadıma gəlir, o zaman zəng elərdim, məsələn, İran mediasında da danışardım, səsimi eşidən çox olardı, alqışlayan çox olardı, rəsmi mərkəzlər var idi, oralara gedərdik, gələrdik. Ancaq o zaman ki, mən şükürlər olsun da ki, çox tez mən bu kimlik və ana dili məsələsini anladım. Yəni 13-14 yaşından ki, mən başladım öz ana dilimdə yazmağa və farscadan türkcəyə keçiş dönəmi çox çətin bir dönəm idi mənim üçün. Mən bilirdim ki, artıq mən ana dilimdə yazmalıyam, ana dilimdə oxumalıyam və ana dilimdə öyrəşməliyəm. Ancaq müqayisə olunmayacaq qədər çətin bir durum idi, yəni fars dilindən. Qaynaqlar az idi, məni oxuyan, alqışlayan, təsəvvür eləyin, mən ana dilimdə yazıram, ancaq mənim anam mənim nə yazdığımı oxuya bilmir, başa düşmür. Bir tərəfdən bu dili biz çətinliklə özümüz öyrənirdik o zaman. Məsələn, danışıram 20-22 il bundan qabaqdan. İndi fərq edir. İndi biraz imkanlar daha çoxdur, bu bilgisayar, sosial media filan. Ancaq o zaman imkanlar çox qısıtlı idi və hər addımda görürdüm ki, bir izolasyon, nə bilim, yəni çox az bir insanlar və cəmlər və toplumlar var ki, sən gedə bilirdin orada danışasan və bunu mən şəxsən təcrübə elədim və indi bu günə qədər də görürük ki, bizim ana dilində yazıb fəaliyyət göstərən Güney Azərbaycanlı yazarlarımız və şairlərimiz hansı baskılarla qarşılaşırlar. İrşad müməyyizlərindən tut, müzəvviz məsələsindən kitablar çox az sayda çapa gedir, çapa gedəndən sonra çətin satılır. Yəni sistematik dediyim o rəsmi dəstək
və support İranda yoxdur və bunu mən bir yaradıcı kimi özüm bu günə qədər təcrübə eləmişəm və özəlliklə o zaman mədrəsədə mən öyrənci idim, öz ana dilimdə yazardım. Bunu heç vaxt yadıma gəlir ki, neçə dəfə mən istəkdə o zaman istədim bunu. Fərz eləyim mədrəsənin rəsmilərindən, müəllimlərdən ki, mən oxuyum ya mənim şeirimi bir yerdə çap. Yox, tam buna bir çəsin bir yox ya rədd eləmək, yox, farsda yazmalısan. Bu təcrübələrdən mən əminəm ki, istəsək danışaq, bütün yəni ana dili fəalları və ana dilində yazıb oxuyan insanlar bunlardan çox danışa bilərlər bizim toplumda.